Rövne Abdullayevin dayısı oğlu İstanbul'da ölü tapılıb, dəyərləyən vətənlər. Dünən gecə İstanbul otelində Rövne Abdullayevin dayısı oğlu Nihat Əliyev, Sokar'ın aparıcı şəxslərindən biri Nihat Əliyevin ilkin məlumatlara görə özünü güllə ilə vurduğu bildirilir. Xəstəxanaya çatdırılan Nihat Əliyev xəstəxanada ölüb. Amma bugün Türkiyə mətbuatında bəzi mənbələr yazır ki, xeyr, o özünü vurmayıb, onu güllələyib öldürüblər. Kim güllələyib öldürüb, niyə güllələyib öldürüb, bilinmir. Bu Nihat Əliyev və Anar Əliyev. Medianın gündəminə həmişə bahalı-bahalı maşınlar, əşyalar almaqla gəlib. Yəni, qanunsuzluqlarla gəlib. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.